Çətindir də, çox çətindir. İtkidir, çətindir. Aramızda olan ünsiyyətin çox çətin olduğundan bunları sənə şəxsən demək gücündə deyiləm. Sənin də mən anlayacağına gümanım yoxdur. Gözləntim də. Məktubu ölüm itki noktaları üzərində də qurmaq istəmirdim. Haqq dərgahını qovuşduğunuzda belə düzü yalnızda olmaq istəməzdim. Bunu açıq tərzə itiraf etməyim illər aldı ana. Anlayacaqsam mı məni?